Taghribburg. Cenabrumberg, artıq beş həftədir davam edən etiraz dalğasına daha çox İranlı tələbə o cümlədən məktəblər qoşulur. Tələbələr məktəblərdə etiraz aksiyaları təşkil edir, hicablarını çıxarır və hökumət əleyhinə şüarlar səsləndirirlər. Tarixən İranda tələbələr etiraz hərəkətlərində o cümlədən 1979-cu il inqilabında böyük rol oynayıblar. İrandakı tələbələr digər etirazçılarla birlikdə ölkədə hər hansı böyük dəyişiklik yarada bilərmi? Oh well has less to do with the students and much more to do with the nature of the state and the regime and its ability to crush opposition. Um Bu tələbələrdən çox dövlət və rejimin təbiəti və onların etirazçılara əzmək imkanlarından asılıdır. Mənim gördüyüm odur ki, tələbə hərəkatında 2 element var. Bunun bir tərəfi onun spontan olması və liderlərin olmasıdır ki, bu həm müsbət, həm də mənfi bir haldır. Çünki etraşların nöqtə nəzərindən rejimin təqsürcükarı müəyyən edib, həbs etməsi asan deyil. Mənfi aspekti odur ki, onlar heç kimlə danışa bilmir. Rejim danışıq aparmaq istəsə, bunu edəcəyi heç kəs yoxdur. Universitetlərdəki tələbə hərəkətinin bir hissəsi mövcud təşkilatlardan, tələbə təşkilatlarından gəlir. Amma belə görünür ki, indiki və əvvəlki həqiqət arasındakı fərq odur ki, Əvvəllər etirazlar dövlətlə əlaqəsi olan mövcud müəşəhkil hərəkətlərdən gəlirdi. İndi isə daha çox spontan etirazlar var. Və dediyim kimi, bunun həm müsbət, həm də mənfi təsirləri var və onlara müəyyən üslüllük verir. Eyni zamanda isə müəyyən çatışmazlıq yaradır amma sonundə bu vədir ki, hərəkətlərin ağibəti hərəkətlərin özlərinin təbiətindən daha çox bu hərəkətlərin hökumət tərəfindən sadəcə repressdən başqa hər hansı bir reaksiya səbəb olub-olmayacağından asılı olacaq. Bazı analitiklər deyirlər ki, İran'da etirazlar Mehsa Amini'nin ölümü ilə başlasa da, onun İranın Əxlaq Polisinin nəzarətindəkən ölməsi etirazlar üçün sadəcə bir tətik idi və onların arxasında duran əsas səbəb yoxsulluq, eləcə də sosial azadlıqların olmamasını xalqa yartdığı qəzəbdir. Buna münasibətiniz nədir? Well, I think that's absolutely correct. But as always with a situation like this, there are multiple drivers of protests. Məncə bu tamamilə doğrudur. Amma bu cür vəziyyətlərdə hər zaman olduğu kimi bu etirazların arxasında müxtəlif səbəblər var. Kürt və Balc ərazilərindəki etirazlar çox güman ki, bu icmaların dövlət tərəfindən sistematik ayr seçkilə məruz qalmasının nəticəsidir. Onlar ikinci sinif vətəndaşlarıdır. Onların əksəriyyəti sünnüdür. Ona görə də rejim tərəfindən problematika olaraq görünürlər və onların bir çox digər icmaların faydalandığı iqtisadi və sosial imtiyazları yoxdur. Yəni onlar uzun müddətdir hakimiyyətdən uzaqlaşıblar. Bu bir amildir. Müxtəlif sosial siniflər və qrupların motivasiyaları fərqlidir. Əlbəttə ki, iqtisadi və sosial vəziyyət də bir rol oynayır. Əhəmiyyətli olan odur ki, eyni zamanda birincil səbəb üzə çıxdı və bu da etirazların gücünü artırır. Ancaq daha öncə qeyd etdiyim kimi, məncə əsas sual dövlətin necə reaksiya verəcəyidir question will be how the state responds The government of Iran has acknowledged that it has Iranun Təhsil Naziri Yusuf Nurunun sözlərinə görə islah etmək və onları antisosial davranışlarından azad etmək üçün saxlayıb psixik sağlamlıq mərkəzlərinə göndərdiyini etiraf edib. Buna reaksiyanız necədir? What is your reaction to this? Well, it's a remarkable concession uh from him. I don't know what the numbers are. There was a lot going on. There was The Minister of Justice was decided initially to meet with families who were complaining about how Bu elə məttar bir ətrafdır. Mən göstəricilərin nə olduğunu bilmirəm. Orada çox şey baş verir. İlk öncə Ədliyyə Nazirinin gənc uşaqların hökuməti nəzarəti altında necə rəftar gördüklərinə şikayət edən ailələrlə görüşəcəyini qərar verilmişdi. Və o orada onlarla yaxşı rəftar edildiyini sübut etməyə çalışdı. O sosial mediada tənqid adəşin tutuldu. Sonra isə geri addım atıb daha sərt mövqe tutdu. Yəni aydındır ki, hökumət bir yolun tapmağa çalışır. Mümkündür ki, hökumətin uşaqların saxlanılması ilə bağlı açıqlaması hökumətin özündə baş verənlərlə bağlı utanc hissinə dair qeyri-qərqləyin olduğunu göstərir. Bu da vacibdir. Çünki hökumətin görəcəyə cavab tədbirlərinə baxımından vahid mi qalacağı, yoxsa getdikcə daha çox bölünəcəyi mi həqiqətən kritikdir. Mən sizin istinad etdiyiniz xəbərləri görmüşəm, amma onu və ya hökumətin bunu etiraf etməsini necə şərh edəcəyimi dəyiq bilmirəm. Bu cəsarət əlamətdirmi, yoxsa hökumətin özündə müəyyən önsürlərin bu siyasiyyətə narazı və ya narahat ola biləceğine bir işarədir? Etiraz hərəkətləri əhəmiyyətlidir. Çünki avtoritar rejimə etirazını bildirmək yanaşı onlar hökuməti məcbur edir və ya həvəsləndirir ki, hökumətdəki hər kəsin mütləq şəkildə dəstəkləmədiyini və ya qəbul etmədiyi tədbirləri görsün. Yəni hakimiyyətə müqavimət göstərən hərəkətin hökuməti necə, hansı formada utandırması rejiminin özündə mövcud bölgülər və ya gərginlikləri müəyyən dərəcədə üzə çıxarır. Ona görə də mən bu şəraitdə müqavimətin qalib gələcəyini düşünmürəm. Onlar nə qədər uzunmüddət müqavimət göstərsələr, hökumət bir o qədər nə edəcəyi ilə bağlı öz qərarsızlığı ilə mübarizə aparmağa məcbur olacaq. Bu o deməkdir ki, bunun qısa müddətli nəticəsi müsbət olacaq, ya da hökumət qüçəklərə gedəcək. Amma bu şübhəsiz ki, rəqibətin üzləşdiyi dilemaları və görməmiş bir isyanı vurğuluyor. Or that the government will make concessions, but it certainly uh, accentuates uh, sort of the dilemmas that the government is facing in what is pretty much an unprecedented kind of rebellion. A group of Iranians in exile, including human rights. Onlara iddia edilir ki, bəzi qərb ölkələri, o cümlədən ABŞ və Avropa İttifaqı, İranlı nümayişlərə qarşı təhdidlərdəki roluna görə bir neçə təhlükəsizlik rəsmisinin sanksiya tətbiq etsə də, onlar 2015-ci nüvə sazişi ilə bağlı İran hökuməti ilə danışıqları dayandırmaqda daxil olmaqla daha çox tədbir görəcəklərini işarə etməiblər. Bu səbəbdən də onlar qərbi sözünü deməyə və zəlmün tərəfinə keçməklə azadlıq tərəbədən etirazçılar arasında seçilməyə çağırıblar. Sizcə gərbi ölkələri İranın etirazçıları dəstəkləmək üçün nə isə edə bilərmi? Birincisi, bu zalımın tərəfindən olmaq məfhumu mənə hər şeydən çox fəzillər kimi görünür. Bu reallığı və nə abuso hökumətinin üzləşdiyi çətinlikləri nə də verməli olduğu çətin qərarlara əks etdirmir. Məsələn, açıq şəkildə etirazçılara dəstəkləsə, etirazçılar qəb hökumətinin qolu kimi qələmə verilə bilər və İran hökuməti artıq bunu etməyə çalışıb. Yəni bir arqument odur ki, nə üçün etirasçıların qərb hökumətləri ilə əlbəl olduğuna dair ittihamları belə dəsə təsdiqləməklə bu strategiyanı qızışdıraq. Ona görə də məncə bu mürəkkəb bir vəziyyətdir. Bunun asan həll yolu yoxdur və məncə Qərbün etməli olduğuna dair mövcud şüarlar çox bəsittir. Mən düşünürəm ki, bir neçə dəqiqə öncə söylədiklərimin kontekstində dəyişikliklər səbəb ola biləcək bir şey edə bilər. Və bu da etirazlar arasında internet bağlantısını dəstəkləmək və onlara kollektiv şəkildə hərəkət etmək və bir növ şəffaf olmaqğa davam etmək üçün əlverişli bir yol verməkdir. Bir daha deyirəm ki, əçhadçılara qarşı nə səviyyədə güc tətbiq etməyə hazır olduğunu qərar verməli olması İran hökumətini qətən daha çox narahat, çətin vəziyyətə salır. Bəlkə qədər ki hökumətdə bununla bağlı cəbatlar olsa, bu bir o qədər bəlkə ki də qısa müddətli nəticə deyil. Çünki ətrafda baxımından qısa müddətli nəticənin olduqca acınacaqlı olduğunu düşünürəm. Amma orta və uzun müddətdə hökumətin necə reaksiya verəcəyinə təsir göstərəcək. Bəlkə də görmüsünüz, hökumətin özündə rejimin müxtəlif elementləri arasında hicab məsələsi və hökumətin bununla bağlı siyasətinin dəyişib-dəyişilməməli olduğuna dair maraqlı cəbat var. Yəni bunların bir təsiri var. Biz bunun uzunmüddətli təsirlərinin nə olacağını bilmirik. Amma etraçlar səslərini və mövcudlarını qoruyub saxlamağa davam edə bilmək üçün nə qədər çox etiraz edə bilsələr, hökumət bir o qədər əhalinin əhəmiyyətli bir hissəsini dərindən uzaqlaşdıran siyasətlərlə daha çox mübarizə aparmalı olacaq.